Həzin musiqi sədaları altında cənazə təyyarədən düşürülüb. Heydər Əliyev 20-ci əsrin 30 ildən artıq bir dövrünü öz qüdrətli çiyinlərində uğurla 3-cü minilliyə apararaq Azərbaycanın hər tərəfli inkişafı, xalqımızın yüksəlişi naminə yorulmadan misilsiz xidmətlər göstərib. Həyatımızın elə bir sahəsi tapılmaz ki, orada Heydər Əliyev əməyi ilə inşa edilmiş mənəvi və maddi abidələr olmasın. Heydər Əliyev 34 ildir ki, ömrünü doğma vətəni Azərbaycanın tərəqqisinə, əminamanlığına, xalqının həyat səviyyəsinin yüksəlməsinə həsr edib. Heydər Əliyev 1969-cu ildə Respublikaya rəhbərliyə gəldikdən sonra ölkəni ağır iqtisadi vəziyyətdən xilas etdi. Sənayedə, kənd təsərrüfatında, iqtisadiyyatın ayrı-ayrı sahələrində möhkəm təməl üzərində qurulmuş quruculuq işləri həyata keçirildi. Elə bir quruculuq işləri ki, əsrin sonunda Azərbaycan müstəqillik əldə etdikdən sonra da bu möhkəm təməl bir çox sahələri tamamilə dağılmaqdan, məhv olmaqdan xilas etdi. Heydər Əliyevin 30 il öncəki uzaq görənliyi müstəqil Azərbaycan dövlətinin qurulmasında və bu dövlətin müstəqilliyinin qorunub saxlanılmasında müstəsna rol oynadı. Elm, marif, təhsil, mədəniyyət və digər sahələrdə də eyni uğurlu siyasətin yüksək nəticələrinin şahidi olmuşuq. Heydər Əliyev daim Azərbaycanın gələcəyi haqqında düşünür və ölkənin həyatında gənclər siyasətinin düzgün aparılmasına xüsusi diqqət yetirirdi. Mənim üçün ən əziz neymət Azərbaycanın uşaqlarıdır, Azərbaycanın gəncliyidir. Çünki Azərbaycan prezidenti kimi mən bugün haqqında yox, Azərbaycanın gələcəyi haqqında düşünürəm. Azərbaycanın gələcəyi də Azərbaycanın gəncliyindən və uşaqlarından asıldı. Heydər Əliyevin söylədiyi bu fikirlər öz həllini real
hayatta da gösterirdi. Gençliğimizin, cemiyetimizin hayatında oynadığı rol, onlara yaradılan şerait, real hayatımızın güzgüsü, Heydər Əliyevin bu sahedeki uğurlu siyasetinin neticeleridir. Heydər Əliyev müstəqil Azərbaycan dövlətinin gələcəyi üçün möhkəm zəmin yaratdı. İndi Azərbaycan Respublikası demokratik, hüquqi, dünyəvi dövlət quruculuğu yolu ilə əzmlə irəliləyir. Öz ürəyini xalqın işıqlı gələcəyi naminə Şam kimi əridən ümummilli liderimiz Heydər Əliyev Azərbaycan xalqının yoluna işıq saçan əbədi məşələ çevrilib. Bu məşəlin işığı, hərarəti heç vaxt azalmayacaq. Çünki o öz gücünü xalqdan alır. Sübuta ehtiyacı olmayan bir məqamdır ki, xalqların, ölkələrin tarixində həqiqi liderlərin rolu əvəzsizdir. Bu mənada ümummilli liderimiz Heydər Əliyev öz fəaliyyəti, xalqa xidməti, həyata keçirdiyi tarixi missiyalara görə dünənin, bugünün və gələcəyin lideri kimi xalqın ən böyük etimadını qazandı. Və təbiidir ki, Heydər Əliyev kimi oğulla Azərbaycan xalqının öyünməyə haqqı var. Heydər Əliyev dövlət idarəçiliyi sahəsində fitri istedada, tükənməz enerjiyə və gözəl natiqlik qabiliyyətinə malik şəxsiyyət kimi dünya siyasət aləmində xüsusi çəkisi olan bir insandır. Onun dəmir iradəsi, iti ağlı, siyasi uzaqgörənliyi daim Azərbaycan xalqının üzləşdiyi çətinliklərdən xilas edib. Hörmətli televiziya tamaşaçıları və radio dinləyiciləri. Bir daha qeyd edirik, öz ürəyini xalqın işıqlı gələcəyi naminə Şam kimi əridən ümummilli liderimiz Heydər Əliyev Azərbaycan xalqının yoluna gələcəyinə İşıq saçan əbədi məşələ çevrilib. Bu məşəlin işığı, hərarəti heç vaxt azalmayacaq. Çünki o öz gücünü xalqdan alır.
Hürmetli televizyon tamaşaçıları ve radyo dinleyicileri, bununla da ümummilli liderimiz Heydər Əliyevin cenazesini karşılanma mərasimi Bina Havalimanında sona çatdı.